2010-cu ildə aparılmışdı. 2009-cu illər üzrə biz güclü statistikası metodologiyası vasitəsilə xarici ticarətdəki ithal əməliyyatları üzrə qeydiyyatdan kənarlaşmalar və qeydiyyatsız dövriyyəni aşağı çıxartmışdır. O zaman bizim demək 2003-dən 2009-cu ilə qədər olan 7 il ərzində qeydiyyatsız dövriyyə 10 milyard demək 600 min dollar səviyyəsində idi. İndi iqtisadiyyat böyüyübdür, ticarət də genişlənibdir və məlum oldu ki, son 3 ilin aparılan tədqiqatları daha böyük qeydiyyatdan kənarda dövriyyənin olmasını təsdiq edir və mən sizə deyim ki, güclü statistikası metodologiyası beynəlxalq səviyyədə qəbul olunmuş bir metodologiyadır. Bunu yalnız ekspertlər deyil, həm də dövlətlər də istifadə edir. Məsələn, deyək ki, bu istiqamətdə tədqiqatları Rusiyada Mərkəzi Bank aparır. Bu istiqamətdə tədqiqatları eyni zamanda Ukraynada Maliyyə Nazirliyi aparır, büdcə perspektivasında. Və bu yalnız dövlətin, eyni zamanda qeyd eləmək istəyirəm ki, MDB Statistika Komitəsi də bu tədqiqatlarla hər il müntəzəm olaraq MDB ölkələrinin statistik məlumatlarının korrekt edilməsini həyata keçirir. Əslində bu rəqəmlər bizə çox şey deyir və bizim apardığımız tədqiqatlar məlum olur ki, həqiqətən də beynəlxalq səviyyədə qəbul olunmuş norma ümumi ithal dövriyyəsində 10% olmasına baxmayaraq maksimum Azərbaycanda bu dəfələrlə çoxdur və mən o prizmadan çıxış edərək yenə də əvvəlki 16 ölkəni tədqiqata cəlb elədim və bu 16 ölkənin məlumatlarını BMT-nin Commercial Trade Agentliyinin həmin ölkələrdən aldığı məlumatlar əsasında bir də Trademark Agentliyinin, yəni belə bir beynəlxalq şəbəkədir, hansı ki, beynəlxalq tədqiqatçılar da ondan istifadə edirlər. İki alternativ mənbədən əldə olan informasiyalar əsasında tədqiqatı biz həyata keçirmişik. Nə baş verib? Yəni, əslində, mən sizə deyim ki, bizim bu 16 ölkənin seçimi də əsaslandırılmış olub, əsas partnerlarımızdır və bizim sərhədyanı ticarət imkanları olan ölkələrdir. Bəzi korrektlər oldu. Məsələn, mən əvvəlki tədqiqatlarda bizə ən çox səsləndirilən oydu ki, fiziki şəxslərin gətirdiyi malları biz qeydiyyata götürürük, ona görə fərq yaranır. Amma o baxımdan mən Birləşmiş Ərəb Əmirliklərindən, deyək ki, Dubaydan Azərbaycana gələn həmin malın qeydiyyatını həyata keçirmədim. Yəni, onu tədqiqata cəlb eləmədim. Və bizim tədqiqata cəlb elədiyimiz 16 ölkənin dövriyyəsi ithal üzrə 2010-cu ildə 77% bütün ithalı əhatə edilib. 2011-ci ildə 73%, 2012-ci ildə 76,3%. Yəni, bu deməkdir ki, tədqiqat reprezentativlik səviyyəsi kifayət qədər yüksəkdir. 20% əhatə eləyəndə nəticə çıxarmağa bəs edir. Amma bizdə göründüyü kimi orta hesabla 75% bütövlükdə ithal dövriyyəsinin özündə əks etdirən 16 ölkə tədqiqata cəlb olunur. Nəticələr ölkələr üzrə çox, deməli, mən sizə deyim ki, maraqlıdır və mən bu istiqamətdə ayrı ölkələrin təlimatını eləyəcəm, ondan sonra ümumiləşdirilmiş məlumatlara sizə verəcəm. Məsələn, bizim tədqiqat apardığımız Almaniya 2011-ci və 12-ci illər ərzində məlum olur ki, hər il orta hesabla deməli 367-258 milyon dollarlıq dövriyyə Almaniyada onların gömrük statistikasını qeydiyyata düşsə də Azərbaycana ixracla bağlı. Azərbaycanda bu ithal dövriyyəsində öz əksini tapdır. Yəni, göründüyü kimi ən böyük kənarlaşma 2010-cu ildə olubdur və bu kənarlaşma bayaq qeyd elədiyim kimi əgər beynəlxalq metodologiyaya görə maksimum 10% ola bilərsə, bizdə bu 60%-dir. Belarus hətta 2010-cu ildə kiçik bir kənarlaşma idi. Sonradan isə Belarusla əməliyyatlardan bəlli olur ki, hər il Belarusdan onların qeydiyyata götürdüyü dövriyyədən 2 dəfə az bizim ithal dövriyyəmizi gömrük statistikası göstərir. Və məlum olur ki, Belarusda 2011-ci ildə 114%, 2012-ci ildə isə 104%. Bunlar hamısı dollarla rəqəmlər. Çin bizdə kifayət qədər böyük dövriyyə malik olan ölkələrdən biridir. Yəni, orta hesabla göründüyü kimi il ərzində
258 milyondan tutmuş 437 milyona kimi kənarlaşma var. Və burada artım dinamikası müsbətdir və Çinlə demək dövriyyədə daha getdikcə daha çox ixal əməliyyatları üzrə yayındırmalar qeydə alınıbdır. Macaristanda xeyli yüksək artım 2010-cu ildə qeydə alınıbdır. 2010-cu ildə Macaristan əməliyyatlarımızda onlar bizə əgər 77 milyon 870 min dollarlıq mal göndərdiyini qeyd edirsə, Azərbaycan tərəfi cəmsi bunun 14 milyonunu qeydə alıbdır. Görüldüyü kimi 63 milyon bir ölkə ilə deməli, onların dövriyyəsi ilə müqayisədə təxminən 4,5 dəfə çox dövriyyə qeydiyyata düşməyibdir. Rusiya bizim bilirsiniz ki, ən böyük ticarət tərəfdaşımızdır. Məsələn, 2012-ci ildə Rusiya ilə Azərbaycan arasında qeydiyyata düşməyən dövriyyənin həcmi 1,5 milyard dollara yaxın olubdur. Rusiya göstərir ki, Azərbaycana 2,85 belə deyək ki, milyard dollarlıq mal göndərib, Azərbaycan gömrük orqanları isə cəm onu 1 milyard 378 milyon dollarını qeydiyyata alıblar və 1,5 milyard dövriyyə Rusiya-Azərbaycan arasında Azərbaycan tərəfinin rəsmi məlumatlarında öz əksini tapibdir. Əvvəlki illərdə də 1,5 milyarddır, yəni 2012-ci ildə 1 milyard 467 milyon 296 min dollar tərk alınır. 100%. Türkiyə də Azərbaycanın ən böyük ticarət tərəfdaşlarından biridir. Türkiyədə ən böyük qeydə alınmayan dövlət Türkiyə iləndir. Mən sizə deyim ki, 3 il ərzində belə götürəndə Türkiyə ilə 1,3, 2,6, 1,4. 3 il ərzində 4 milyardlıq dövrəyə Türkiyə ilə bizim aramızda fərq edir. Yəni, Türkiyə tərəfi 2010-12-ci illərdə Azərbaycana dövlətə götürəndə 7,5 milyard dollara kimi mal göndərdiyini öz Türkiyənin Dış Ticarət Müstəşarlığının statistik məlumatlarında əksini tapıbdır. Azərbaycan tərəfi isə 7,5 milyardlıq mal dövriyyəsinin cəmisi 3 milyardını qeydiyyata alıbdır. 4,5 milyardlıq mal dövriyyəsi ixalda Türkiyə ilə Azərbaycan arasında qeydiyyata düşmürdür. Və bizim ölkələr arasında ən böyük fərq yaradan ölkələrdən biri də Gürcüstandır. Gürcüstanla böyük dövriyyəmiz yoxdur, amma Gürcüstanda 2010-cu ildə Gürcüstan tərəfi verdiyi məlumata görə Azərbaycana 244 milyon dollarlıq mal göndərib. Azərbaycan tərəfi isə cəmi 50 milyon dollarının qeydiyyata alıbdır. 2011-ci ildə 425 milyon dollarlıq mal göndərib, Azərbaycan tərəfi onun 89 milyonluq qeydiyyata alıbdır. Yəni, təsəvvür edirsinizmi ki, 425 milyon dollarlıq mal dövriyyəsinin cəmisi 90 milyonunu qeydiyyata alırlar. 600% onların məlumatı ilə bizim məlumat arasında fərq var. Yəni, əslində bu tədqiqat bizə imkan verir ki, həm də əvvəlki ilə indiki tendensiyanı biz müqayisə edək və mən sizə deyim ki, baxmayaraq ki, bununla bağlı dəfələrlə açıqlamalar olub, sistemli tədqiqatlar aparılıbdır. Yenə də gömrük orqanlarında ticarət dövriyyəsində gizlədilmələr və eyni zamanda qeydiyyatdan kənarlaşmalar daha böyük artan tempinə müşahidə olunur. Bu, bizim Ukrayna ilə əməliyyatlarımızın vəziyyətini əks etdirir. Böyük Britaniya ilə 2010-cu ildə 713 milyon dollarlıq əməliyyat dövriyyəsinin cəmi 302 milyon dollarlıq qeydiyyata alınıbdır. Yəni, burada tendensiya 2010-cu ildə daha yüksək olubdur. Bu istiqamətdə Qazaxıstanla Azərbaycan arasında demək olar ki, ən az ticarət dövriyyəsində fərq olan ölkədir. Yəni, əslində, burada metodoloji fərqlər yaranırsa, nədən, məsələn, Qazaxıstanda bu fərq cəmisi 2,5% və yaxud da 2011-ci ildə 9,3% təşkil edir. Çünki bu norma çərçivəsində olur. Çünki Qazaxıstandan gələn bilirsiniz, əsas var, taxıldır və taxıl da demək olar ki, rəsmi dövriyyədə öz əksini tapır. Amma digərlərdə öz əksini tapsaydı, yəqin ki, digər ölkələrdə də gətirilən mallar, yəqin ki, belə fərqlər alınmazdır. İranla bağlı məlumatları biz 2011-ci il üçün əldə elədik, 2012-ci ilin məlumatlarını hələ yerləşdirməyiblər və ən böyük ticarət fərqlərindən biri olan da İrandır və İranda mən sizə deyim ki, 2010-cu ildə onların verdiyi məlumata görə Azərbaycana 393 milyon dollarlıq mal göndərilib, Azərbaycan tərəfi cəmi 118 milyon dollarını qeydiyyata alıb. 2011-ci ildə 435 milyon dollarlıq mal göndərilib, cəmsi 160 milyon dolları qeydiyyata alınıbdır.
ticarət tərəfdaşlarımızdan əsas ixracatda düzdür İtaliyadan və eyni zamanda bu ölkə ilə bizim ixal əməliyyatlarımız da var və onlarla bizim aramızda da fərq demək olar ki, 2 dəfəyə yaxındır, bəzi hallarda isə 2010-cu ildə 2 dəfədən çoxdur. Cənubi Koreya arasında bizim əvvəlki tədqiqat olmuşdur və böyük fərq yaranmasa da, amma yalnız 2011-ci il istisna olmadan digər ölkələrdəki fərq beynəlxalq normalardan yüksək olubdur. İsraillə də ciddi əməliyyatlar arasında fərq var. Hətta mən sizə deyim ki, 2011-ci ildə bu fərq 233% təşkil edildi. Amerika Birləşmiş Ştatlarında minus dövriyyə mənfidir. Bunun əsas səbəbindən ibarətdir ki, Amerikadan Azərbaycana gələn mallar, deməli, Amerika tərəfində onlar, belə deyək ki, ixal əməliyyatlarına görə daxil olan mallar mənşi ölkəsinə görə qeydiyyata düşür. Məsələn, Gürcüstandan mal gətirildiyi ki, Amerika istehsal olan avtomobil olduğuna görə bizdə qeydiyyata düşür, amma Amerikada qeydiyyata düşmür. Amerikada Gürcüstana gedən kimi mal qeydiyyata düşür. Ona görə burada bir mənfi nəticə var. Eyni zamanda Yaponiyada da. Yaponiyadan deyək ki, MDB bazarına girən mal ayrı ölkələr üzrə qeydiyyata düşür və yaxud da Gürcüstana gedən. Amma Gürcüstandan biz gətirdiyimiz Yapon avtomobilini Yapon istehsal olduğuna görə Yaponiyadan ixal kimi qeydiyyat alırıq. Ona görə Yaponlar onu Azərbaycana ixrac kimi göstərmirlər. Amma biz Yapon malını Yaponiyadan ixal kimi qeydiyyat aldığımıza görə orada mənfi fərq yaranır. Yəni, Yaponlar görüntüləri bunu Gürcüstana ixrac kimi göstərirlər. Deyək ki, onun içərisində avtomobillərdən söhbət edilməz, avtomobillərə görə bir fərq yaranır. Ümumi nəticələr nədən ibarətdir? Yəni, ümumi nəticə ondan ibarətdir ki, Azərbaycanda 2010-cu ildə 16 ölkə üzrə dövriyyədən kənarlaşdırılmış məbləğ 3 milyard 753 milyon dollar olubdur və bu bütövlükdə Azərbaycanın rəsmi ixal dövriyyəsinin 74,5%-ni təşkil edibdir. 2011-ci ildə bu dövriyyədən kənarlaşdırılan məbləğ 3 milyard 700 milyon dollar olubdur. Bu ümumi ixal dövriyyəsinin 51%-ni təşkil edib. 2012-ci ildə bizim ixalımız da artıq ona görə qeydiyyatçı ixalın da səviyyəsi və həcmi çoxalıbdır və 2012-ci ilin rəqəmlərini müqayisə edəndə bəlli olur ki, 2012-ci ildə Azərbaycanın rəsmi məlumatları əsasında ixalın 65,4% qədər gizli dövriyyə qeydiyyat alınıbdır ki, bu da 4 milyard 860 milyon dollar vəsait təşkil edir. Ümumiyyətlə 2010-2012-ci illərdə aparılan tədqiqatlar göstərir ki, 16 ölkə üzrə Azərbaycanın ixal dövriyyəsində 12 milyard 314 milyon 188 dollar qeydiyyata düşməyibdir. Və bu bütövlükdə həmin illər üzrə ixalın 62,7%-ni təşkil edir. Və mən həmin məlumatları biraz da kronologiyasını genişləndirdim. 2003-2009-cu ilin məlumatları bizim müqayisə metodologiyasına uyğun gəlir. Çünki biz eyni ölkələr, eyni metodologiya seçmişik. Və ona görə məlum oldu ki, əgər 2003-2009-cu illərdə eyni metodologiya üzrə 16 ölkə üzrə aparılan tədqiqatlar göstərdi ki, Azərbaycanın ixal dövriyyəsində qeydiyyatçız, Azərbaycanın ixalatına qeydiyyatçız dövriyyə 10 milyard 645 milyon 900 min dollar təşkil edildirsə, 2010-2012-ci illərdə Azərbaycanın ixalında qeydiyyatçız dövriyyə 3 il ərzində 12 milyard 314 milyon 188 dollar təşkil edildi. 2003 və üzr istəyirəm bu məlumatı mən dəqiqləşdirim. 2003 və 2012-ci illərdə isə bu 2009 gedir sonunda. 22 milyardlıq dövriyyə deməli 22 milyard 960 milyon. 2,9. Onu sizə düzəldərsiniz. 2003-2012-ci illər üzrə isə 22 milyard 960 milyon 88 milyon 88 min dövriyyə deməli 2003-2012-ci illərdə belə götürəndə 10 il ərzində hər ildə orta hesabla 2,2 milyard 2,3 milyardlıq dövriyyə yox, bu büdcədən deyil, bu tövhüdə kənarlaşmadır. Dövriyyə qeydiyyata düşmür. Yəni orta hesabla 2003 və 2012-ci illər ərzində hər ilə 2,3 milyard dollarlıq ixalda 16 ölkənin məlumatları əsasında fərq yaranır. Və bu fərq ixaldakı gizli dövriyyəni özündə əsir etdirir. Və biz tətbiq olunan metodologiya əsasında qiymətləndirmələr gəlib çıxarılır ki, belə bir gizli dövriyyə büdcədən yayındırmaları əsas verir, daxili bazarda inhisarçılıq yaradır. Çünki bəziləri
öz məhsullarını, ithal mallarını qeydiyyata alırlar, digərləri isə qeydiyyata aldırırlar və son nəticədə qeydiyyata düşməyənlər bazarda daha yaxşı şəraitə malik olur, çünki az xərclə o malı Azərbaycana gətirmə imkanlarına malikdir. Və ən böyük bədbaxtçılıq da ondan ibarətdir ki, bizdə mikro səviyyədə çox və hesabat sistemində bu səbəbdən ciddi problemlər yaranır və Azərbaycanda şirkətlər, mağazalar, ixaldan əldə etdiyi malların heç birinə sənədlə öz çoxlarına daxil edə bilmirlər. Çünki həmin ixalda artıq əməliyyatda həmin şirkətlərin, həmin deyək ki, fiziki şəxslərin adlarını rəsmiləşdirilmir. İxalda həmin əməliyyatda ya rəsmiləşdirilmir, ya da ki, başqalarının adına rəsmiləşdirilir. Ona görə də Azərbaycanın daxili bazarına girən ixal malları sənədsiz, uçulsuz və hesabatsız olur. Və bu da imkan verir ki, vergilər və digər deyək ki, dövlət orqanları haqsız müdaxilə edəndə şirkətlərin fəaliyyətinə, şirkətlər onların qarşısında aciz qalsınlar. Çünki şirkətlər öz ödənişlərini təsdiq eləmək üçün, öz uçuş və hesabat sistemini düzgün olmaması səbəbindən hətta məhkəməyə belə müraciət edə bilmirlər. Və bizim sonuncu qiymətləndirməmiz ondan ibarətdir ki, bizim deməli 2012-ci ildə bütövlükdə götürəndə dövlət büdcəsindən yayındırmalar məhz bu səbəbdən bu Azərbaycanda 4 milyard 679 milyon 391 Amerika Birləşmiş Ştatları dollar olubdur. 2003-2009-cu illərdə isə bu dövlət büdcəsindən yayındırma 4 milyard 45 milyon 442 min dollar idi. 2003-2012-ci illər götürəndə isə 8 milyard 724 milyon 833 min dollarlıq deməli buradakı rəqəmləri çox üzr istəyirəm elə bir də aydın çəkək, çünki mən 1000 sözünü yuxarıda yazmamışam, əslində bunların arxasında hər birinin bir saçda 12-13 milyard da çəkilir, həm də ki göstərilir, axı ona görə deyirəm ki, bu dəqiq rəqəm oxunanda şey olsun. Orada yuxarıda 1000 yazılmışdı, burada getməyir. Ona görə ən yaxşı ki, rəqəmlərlə verək. Yəni, 8 milyardlıq kifayət qədər böyük bir dövriyyədir. Mən sizə deyim ki, bu 8,7 milyardlıq dövriyyənin dövlət büdcəsindən 10 il ərzində məhz gömrük orqanlarının fəaliyyəti nəticəsində yayındırılması, yəni məqsədli fəaliyyəti nəticəsində Azərbaycanda həm gizli iqtisadiyyatın yüksək olmasını, həm də ki, korrupsiyaya qarşı mübarizənin sadəcə olaraq görüntü xarakteri daşımasını ifadə edir. Əgər əvvəlki dövrlə indiki dövrü, yəni 2009-cu illərlə 2012-ci illərini müqayisə edib azalan tendensiya görsəydik, onda bilərdik ki, həqiqətən də bu korrupsiyayla mübarizə sistemli xarakteri daşıyır. O yalnız məişət səviyyəsində deyil, həm də ki, ayrı-ayrı fiskal orqanların fəaliyyətini şəffaflaşdırmaq və hesabatlığını artırmaq istiqamətində də baş verir. Amma göründüyü kimi bizim tədqiqatlar da göstərir ki, bu istiqamətdə heç bir yenilik yoxdur. Hətta mən sizə deyim ki, Dünya Ticarət Təşkilatına üzv olmamamızın bir səbəbi də məhz bununla bağlıdır. Çünki Dünya Ticarət Təşkilatı gömrük orqanlarının şəffaf hesabatlı fəaliyyətini tələb edir. Onun şərtlərindən biri bundan ibarətdir. Baxmayaraq ki, elektron gömrük sisteminin tətbiqi də həyata keçirilir, amma bu elektron gömrük və digər əməliyyatlarda sadəcə olaraq elektron hökumətin tərkib hissəsi olmasına baxmayaraq korrupsiya ilə mübarizədə əhəmiyyətli alət olmadığını deməyə əsas verir. Ona görə mən təbii ki, korrupsiya ilə mübarizə sahəsindəki məişət səviyyəsində əldə edilən nəticələri ləkələmək niyyətində deyiləm. Orada müəyyən mənada son dövrlərdə asan xidmətin fəaliyyəti ilə əlaqəli qeyd olması müsbət məqamlar var. Amma mən hesab edirəm ki, ən böyük korrupsiya Azərbaycanın fiskal orqanlarındadır, xüsusilə də gömrük orqanları məhz ithal dövriyyəsini qeydiyyata almamaqla, gizli iqtisadiyyatın genişlənməsinə, onun miqyasının, həcminin böyüməsinə töhfə verirlər. Azərbaycanda bu milyardlarla ifadə olunur və bu milyardlarla vəsait Azərbaycanda həm də dövlət büdcəsinin 2 hesabına başa gəlir. Yəni, bugün bu 8 milyard
724 milyon dollar vəsait hesabına Azərbaycandakı əmək haqları, məsələn, şəxsən belə demək mümkündürsə, o dövrdən də orta hesabla götürsək, Azərbaycanda müəllimlərin əmək haqqısını ən azı bu vəsait hesabına 1000 manata qaldırmaq olardı. Azərbaycanda hətta yalnız müəllimlər qrupunu demirəm, orta əmək haqqı büdcə sektorunda kifayət qədər bu vəsait hesabına artırıla bilərdi. Yəni, bu vəsait hesabına həm də hesab edirəm ki, pensiyaların və tövhüdə götürəndə müavinətlərin artırılması imkanları 10 dəfələrləndir. Çünki belə böyük məbləğ tələb olunur müavinətlərin artırılmasına. Mən indi bundan əlaqəli bunun təsirlərlə bağlı əlavə hesablarımızla sizlə bölüşəcəm. Bu nəticədir. Bugün hesab elədim ki, nəticəni sizə çatdırım. Həqiqətən də bu günləri bu nəticə heç cürə təksib oluna bilməz. Çünki istənilən dövlət orqanları, istənilən ekspertlə və bununla bağlı müzakirə aparmağa və bu nəticələrin əsasında Azərbaycanda korrupsiyanın sistemli xarakter daşıdığını bir daha sübut etməyə hazıram və hesab edirəm ki, bu milyardlar Azərbaycan büdcəsindən itən vəsaitlərdir və milyardların Azərbaycan büdcəsinin yayındırılması bu günləri Azərbaycanda sahibkarların üzərinə böyük vergi ödəklərinin qoyulması hesabına başa gəlir. Onların yalnız bir tərəfdən biz pullarımızı itiririk, yəni büdcə özünün sosial və investisiya imkanlarını həyata keçirə bilmir. Digər tərəfdən də biz eyni zamanda məhz bu çoxun qeydiyyatın gömrük sistemində təkmil olmaması səbəbindən Azərbaycanın ixal mallarının satışı ilə, onun mübadiləsi ilə, onun belə deyək ki, əsasında istehsalı ilə məşğul olan şirkətlərin uçot və hesabat sistemini tamamilə pis vəziyyətə qoyur və uçot və hesabat sisteminin dürüst olmayan ölkədə də normal iqtisadiyyatdan danışmaq düzgün deyil. Yəni, bu bütövlükdə statistikanın şübhə alır. Çünki bu rəqəmlər nəzərə alınsaydı, ümumi daxili məhsulun artımı bu səviyyədə olmazdı. Ümumi daxili məhsulun içərisində bilirsiniz ki, xalis ixrac var. Xalis ixracat ilə ixalın fərqidir. Yəni, biz bu rəqəmləri də həmin o ixalın üzərinə gələndə bəlli olacaq ki, ümumi daxili məhsulun artım səviyyəsi Azərbaycanda qeyd olunan qədər deyil. Hətta mən sizə deyərdim ki, 2012-ci ildə bu rəqəmlər sübut edir ki, Azərbaycanda ümumiyyətlə ümumi daxili məhsul artmayıbdır. Azərbaycanda ümumi daxili məhsul azalıbdır. Çünki 0,1%, 1,2%lik ümumi daxili məhsulun artımı təxminən 200 milyon manat təşkil edirdi. Burada isə milyardlardan danışır. Yəni, bu vəsaitlər ümumi daxili məhsuldan çıxılası vəsaitlərdir. Çünki ithal düzgün olardısa, indiki kimi rəsmi statistik məlumatlarda göstərildiyi kimi, ki, 2010, 11 və 12-ci illər üzrə bu məbləğ, belə deyim ki, buradakı 9,6 milyard deyil, onun üzərinə bizim o əlavə dövrəyə düşməyən ixal da gələndə bu hardasa 13-14 milyard təşkil edəcəkdi və bu 9,6 milyard üdeyimdən çıxılır. İndi üdeyimdən onu nəzərə alsaq 9,6 deyil, 13-14 milyard çıxılmalıydı və üdeyimin artımı şübhə altına düşür. Yəni, bu rəqəmlər Azərbaycanda həm mikro səviyyədə, həm də makro səviyyədə statistikanın və bütövlükdə elan olunan artım göstəricilərinin hamısını şübhə altına salır. Və bu rəqəmləri heç sürə təksib eləmək mümkün deyil. Çünki beynəlxalq səviyyədə mən bu rəqəmlərlə bağlı BMT-nin UN Comtrade deməli, UN sözünü bilirsiniz də United Nations.com.trade belə bir sayt var. O sayt deməli, ayrı-ayrı milli statistika idarələrinin məlumatları əsasında xarici ticarətin bütün ölkələr üzrə vəziyyətini xarakterizə edir. Bir də Trade Map var. Trade Map'də də beynəlxalq deməli informasiya mənbəyidir. Bu məlumatlar öz əksini tapıbdır və bu məlumatların əsasını da ayrı-ayrı ölkələrin Milli Statistika İdarəsinin həmin Trade Map-ə və UN Comtrade-ə verdiyi məlumatlar təşkil edir. Yəni, bütövlükdə götürəndə mən sizə deyim ki, bu ciddi müzakirə olunmalıdır və mən yenə deyirəm ki, qarşı tərəfinə, hansı ki, bugün ittihamlar səsləndirdik, onlarla bunu müzakirəsinə hazıram və istənilən səviyyəli görüşlərdə də sübut edə bilərəm ki, Azərbaycanda 2010-2012-ci illərdəki ümumi daxili məhsulda artımdan söhbət gedə bilməz. Azərbaycanın büdcəsi məhz gömrük statistikasının
təkmil olmaması səbəbindən göründüyü kimi hər il milyardlarla vəsait itirir və bu təkmil olmayan gömrük statistikası hər il orta hesabla 77% əhatə edən ölkələr üzrə təxminən 2,3 milyardlıq dövriyyəni qeydiyyata almır. Hələ biz burada yerdə qalan 25% ilə nəzərə alsaq, dövlət büdcəsinin itkiləri və qeydiyyata düşməyən dövriyyənin həcmi daha da böyüyə bilər. Yəni biz bunu nəzərə almadıq, çünki mən fikirləşdim ki, buradakı məbləğin 10%-ni də norma, maksimum 10%-ni norma şəklində qəbul eləmək olar. Ona görə nəzərə almadan bu məlumatları, bu hesablamaları apardım. Amma yenə deyirəm ki, bu rəqəmlər həqiqətən də müzakirə olunmalıdır və buna mütləq münasibət bildirilməlidir ki, bu heç bir ölkədə belə geniş miqyaslı ithal dövriyyəsinin gizlədilməsi halı müşahidə olunur. Ola bilər hansısa bir söhbət, yəni inkişaf etməklə olan ölkələrdən olsun. Yəni mən Azərbaycanın üzv olduğu məkandan danışıram, bu regiondan danışıram, bu coğrafiyadan danışıram. Çünki mən başqa ölkələrlə bağlı belə tədqiqatları aparmışam və həmin ölkələrdə Azərbaycanda olduğu kimi orta hesabla illər üzrə belə deyək ki, təxminən 60, bizim son məlumatlarımıza görə 62,7% dövriyyə gizlədilibdir və bu həqiqətən də böyük miqyasda gizli iqtisadiyyatın korrupsiyanın mövcud olmasına təsdiq edir. Orta rəqəmdə 62. 62,7% orta rəqəmdir. Bilirsiniz, 2003-2009-larda bu 42,3% idi. İndi 62,7% olub 3 ildə. 2013-cü ilin rəqəmləri də hazır olsun. Bəli, gizli dövriyyə onsuz da artıq idi. Normadan 4 dəfə artıq idi. Normadan 6,3 dəfə artıqdır. Özdəki norma, yəni maksimum səviyyəsindən 6,3 dəfə çoxdur gizli dövriyyə Azərbaycanda ixalda. Bundan əlavə də müəyyən tədqiqatlar var. Mən onların nəticələrini yəqin ki, dövlət olaraq sizə çatdıracağım. Çünki bu yalnız ithal əməliyyatları üzrə vəziyyəti xarakterizə edir. İxracla da bağlı biz tədqiqatlarımızı davam etdirəcəyik. Eyni zamanda bizim balans metodu əsasında Azərbaycanın daxili bazarının öyrənilməsi istiqamətində də tədqiqatımız var. Yəni bu tədqiqatlar mən sizə deyim ki, mənim fərdi tədqiqatlarımdır, yəni ekspert olaraq apardığım tədqiqatları. Sonda sizə bir məlumat da verim ki, bu günlərdə şəffaflıq koalisiyasını ofisdən çıxarıblar, baxmayaraq ki, hökumətin özünün bununla bağlı memorandumu var və müəyyən əməkdaşlıq həyata keçirilir. Mədən sənəsinin şəffaflıq koalisiyasını Life Center'də yerləşən ofisindən çıxartdılar. Əsaslar da bundan ibarətdir ki, bura çoxlu xaricilər gəlir, jurnalistlər gəlir, çəkiliş aparırlar, adamlar çox gəlir. Orada gələnlər şura üzvləri və koalisiya üzvləri idi. Yəni bu səbəbdən biz, yəni bunun bu təqdim elədiyim araşdırma ilə əlaqəsi yoxdur, sadəcə olaraq sizin jurnalistlərin maraqlı olduğunu göstərmək istəyirəm ki, yəni belə bir problemimiz var, məcbur elədilər ki, bir gün Nə vaxt çıxmışsınız? Deməli, dünənləri artıq ofis boşaldırdı və bizdən yazılı hətta Nərman birləşir. Mədən sənəsinin şəffaflıq koalisiyası ofisi idi, yəni o ofisdən bizi çıxartdılar. Niyə əsas gəlir? Adamlar çox gəlir, xaricilər gəlir, jurnalistlər gəlir, çəkiliş aparırlar və eyni zamanda güya bundan qonşular şikayətlənir, amma qonşular bizə dedilər ki, heç bir narahatçılığımız olmayıb, çünki biz 3 ildə orada yerləşmişdik. 3 il ərzində belə bir narahatçılıq var idisə, təbii ki, onu bildirərdilər, amma 3 ildən sonra nə dəyişdi, niyə belə bərat verdilər, onun mən səbəbini bilmirəm, təbii ki. Hansı şirkət idi oranı gəlsin? Ora Life Center-dir. Yəni, bu barədə mən sabahları çox tərəfli qrup iclası olacaq. Bilirsiniz ki, orada hökumət və mədən sənəsi şirkətləri təmsil olunur və məsələni orada da qoyacam ki, Azərbaycanda koalisiyanın fəaliyyəti məhdudlaşıb indi. Hal-hazırda biz bugün indi bu tədbirdən sonra iclasımızı başqa ofisdə keçirmək məcburiyyətindəyik. Saat yeri gəlmiş üçün 3-də bizim iclasımız başlayıb. Çünki ofisimiz yoxdur. Ofisimiz yoxdur və bu da Azərbaycanın götürdüyü beynəlxalq öhdəliklərə ziddir. Azərbaycan mədən sənəsinin şəffaflıq koalisiyası ilə əməkdaşlıq edən hökumətlərdən biridir. Hökumət həmişə öyünübdür ki, bizdə vətəndaş cəmiyyəti üçün
maksimum şərait yaradılır və bu şəffaflıq istiqamətində hökumətin öhdəliklərini biz monitorinq edirik. Təbii ki, əvvəllər belə narahatçılığımız olmamışdı, amma artıq belə bir narahatçılığımız var, onu da sizinlə görüşürük. Əsas məsələ budur, o siyasi söhbətlər də tam. Hər şey dedinizdə Qubad bəy. Saat 3-də sizin iclas başlayacaq. Mən suallar Köçün bizə. Mən elə o səbəbdən də burada sizdən mətbuat toplantısı keçirəm. Yeri gəlmişdən təşəkkür edirəm. Arzu xanıma ki, bizə şərait yaratdı. Ki, öz ofisimiz olsaydı, təbii ki, mən sizi bura dəvət edəm. Qubad bəy, ixal sertifikatı üstündə düşmürdü, bu bəllidir. İxal yəni oraya inandıram. Yox, ümumiyyətlə, dünyada ixal üstündə düşmür. Normal 10% ediləmdir, yəni şey. Maksimum 10%. 10%. Dünyada qəbul oluna bilən norma 10%. 10%. Yəni, onun çox müxtəlif səbəbləri var. Hadi, qeydiyyat məsələsi, dekabrda göndərilir. Ola bilər ki, mən sizə deyim də, mal göndərilib Amerikadan, dekabr ayında bizə yanvarda çatır. Amerikanın həmin ötən ilin statistikasına gəlib bizə yanvarda çıxır. Amma bu belə, bu 62% eləyə bilməz axı. Dekabr gözləmişdən. 4% eləyə bilməz ki. Demək sonra başqa bir şey. Bu məlumatları, yəni siz istəyirsiniz, mən yazım da mənbələrini, ola bilər ki, sizin hər biriniz üçün səsləndi, amma aydın olmadı. Bu məlumatları mən Azərbaycan Dövlət Statistika Komitəsindən götürmüşəm. Gömrük Komitəsinin məlumatlarını götürmüşəm. Yəni biz tərəfin məlumatlarını. O tərəfdən isə BMT-dən. BMT-nin UN Comtrade belə deyil. Əsas BMT yazıq bəstək olsun. Bir də ki, trade saytlarına olan məlumatlardır. Yəni, məlumatın mənbələri də var. Bu istiqamətdə sizə güvəncimiz çoxdur. Hesab edirik ki, mətbuat vasitəsilə bu problemi ictimailəşdirmək lazımdır və həqiqətən də göstərmək lazımdır ki, bu elə ən böyük yerli biznesə zərbədir də. Yerli biznesi qorumaq adı ilə biz Dünya Ticarət Təşkilatına girmirik, amma əslində əsl həqiqət onda deyil, həqiqət ondadır ki, Dünya Ticarət Təşkilatından uzaq olmamızla bugün Azərbaycanda qeydiyyatdan bu qədər kənarda ixal bölgəsi mövcud olur. Bu məlumatı hamıya göndərdiniz, yoxsa yalnız? Yox, göndərəcəm. Mən göndərəcəm. Əgər burada internet varsa, amma istənilən adamla bu məlumatı mən bölüşməyə hazıram. Sadəcə bir imkan var ki, kimsə istəyirsə ona fləşdə verə bilərəm. Müsahibəli mən bir növbə deyiləm. 15 gün növbə deyiləm. 15 gün. Biz 15 gün. Qırğızstanda gedəndə. Şimdi bu vaxt deyil. Uyğun vaxtı müraciət eləməmişsə, günah sizlərdir. Bu vaxt deyil. Yox, mən ayrı suallarım, mən siyasi suallarım. Bunun sualları daha şeydir. Qubad bəy, sağ olun. Çox sağ olun ki, gəlmişsiniz. Təşəkkür edirəm hamınıza. Mən bunu yazım kimə lazım.